yatıbdı qəbridə bir kəfən ölürəm Həsən, ölürəm Həsən Zeynəb, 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 Zeynəb Həsən Zeynəb, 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 Zeynəb Həsən Mənə va çırağı məhəbbətin bu çətin zaman idə yanmasın Həsən Özüzü mənə yetirin bu can yorulan bədən Hansı guruhin belə zəhrası var? Şiirlərə hikmətlər yapmaz var.
düşür dillere sadağısam mezarı bir eyle kerem bizlere derde deva derde deva la kalbe sefa la güzel ağa güzel şimdi divane ben diye yaşar sehen şimdi divane ben diye yaşar sehen şimdi Güzel ağa, sen sen diğer ithana geldi ki canımız var ağacan sen can Hüseyin sen diğer tekte sana gümanımız var Bismillah اللهم كل وليك حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا ودليلا وعينا حتى تسكنه عرزك تغاد وتمديه فيها طويلا برحمتك يا أرحم الراحمين إلهي پروردگار سني يوم برنا مجدتي جلال وخاطر Çünkü 8. günün azadlığını bizden kabul eyle. İlahi perverdigar amin diyen dilleri lal öldürme. İlahi perverdigar dünyanın her bir yerinden şiyetliğinden, İslamlarına, İslamçılığından elbet düşmenleri var. Mübarize yaparlar evveli nihayet hidayet olmayarsa mehbubun abid eyle. İlahi perverdigar dünyanın her bir yerinde Hüseyin Hüseyin deyip sine vururlar ne olsa değiller ağlayırlar ilahi perverdigara bizim meclislerimizden bahem o baz kardeşlerimizin da meclislerine azadalıklarına kabul ele ilahi perverdigara hastalarımıza şefaya zinayet ele ilahi perverdigara zindanda yatanlarımız var İmam-ı Hüseyin Kazım Aleyhisselam'ın aliyle azad zindan ele ilahi perverdigara garipsiliği donanlar elin dalıca ruzi dalıca giden bazı kardeşlerimizi garip el gureba imamız aleyhisselamın eliyle seyi selamet ele ilahi perverdigara selam verirem özle ticelalı ve hatir ne kadar bunu cevanlarımız var kardeşlerimiz var Hazreti Ali Ekber ağayla Kasım ağayla meşhur ele ilahi perverdigara analarımız bazılarımız hanım Zeynep hanım Zehra ismetiyle dünya ve ahiret meşhur ele İlahi perverdigâr aksakallarımıza, hınlarımıza, Kerbela şehitleri olan Habib ibn-i Mezahir hürr-i dilaverle meşhur ele. İlahi perverdigâr bu doğu cevanlarımızı Kerbela şehitlerine bağışla. İlahi perverdigâr evladı olmayanların evlatlarına, evladı olanların evlatlarını salih ve salih karar ver. Evladı olmayanlar da tezliyle evlat nasip ele. Bu bağ
aparacaq bu qız uşaqlarımız, oğlan uşaqlarımız bu ziyarətlərdə, bu əzadalıqlarda iştirak edənlər bizi həzrət yəliyən sarıq ayla, bu xanım rüqəyə ilə məşhur elə. İlahi pərvərdigarə sənə hamd edirəm özətin zəlalı və xatir qəlbimizdə olan. İlahi pərvərdigarə gizlin dualarımızda bizdən deyilmişdir əzlə qəbul elə. İlahi pərvərdigarə imam zaman ağamızın, zamanəmizin sahibinin, zamanəmizin imamının nazənin qəlbini bizlərdən, burnu məclislərimizdən razı və xoşluğu derə. Və nə qədər ki, ilahi pərvərdigarə zamanəmizdə yaşayırıq, bizlərə imam zaman ağamızın zuhurunu görənlərdən qərar ver. O ağamızın rikabında bizləri xidmətçilərdən, nökərçilərindən qərar ver. Dualarımızın, ibadətlərimizin, itaətlərimizin, əzadallıqlarımızın, namazlarımızın dərəcəyi qəbuluna və aşuraya qədər sabah tasua bir gün aşura ilahi pərvərdigarə imamə layiq Allah bəyənən əhl-i beyt bəyənən imamət bəyənən məclislərimizin keçməyindən ötəri və imam zəmanımızın təcili zuhuruna üç dəfə ali ucalı sənə bağlı zikrələr.